fevralın 24-dən Rusiya ordusunun apardığı hərbi əməliyyat nəticəsində Ukraynada yaşayan soydaşlarımız da ciddi zərər görüb. Baku TV-nin Şərqi Avropa Bürosunun əldə etdiyi məlumata görə, ümumilikdə 35-ə qədər Azərbaycanlı ailənin evi və ya obyekti müharibə səbəbindən tamamilə dağıdılıb. Bunlar, əsasən Ukraynanın Lugansk, Donetsk, Kiyev, Çernigov, Sumy, Xarkov, Nikolayev və Dnepropetrovsk vilayətlərində yaşayan azərbaycanlılardır. Evsiz qalanlardan biri də uzun illər Ukraynanın Lugansk vilayətində yaşamış həkim-kardioloq Hüseyin Məhərrəmovdur. O, qərbi Ukraynada qaçqın kimi yaşayır. Bütün şəhərlər kimi bizim şəhərdə bombardman olundu. Evlər, məktəblər, xəstəxanalar, hamısı viran oldu. Dağılmış evlərdən sonra bütün əhali kimi biz də oranı tərk etdik. Və İvano-Frankovskda yerləşdik. Mənim kimi onlarla, yüzlərlə Azərbaycanlıların evləri, biznes obyektləri hamısı viran oldu. Digər həmyerlimiz İlham Məhərrəmov isə uzun illər Ukraynanın Mariupol şəhərində yaşayıb. O, vaxtı ilə bu şəhərin hərbi komissarının müavini vəzifəsində çalışıb. Soydaşımızın dediyinə görə, evini Rusiya ordusunun Mariupolə endirdiyi raket zərbəsi nəticəsində itirib. Hazırda İvano-Frankovsk şəhərində yaşayırıq. Kirayı ev tutmuşuq. Burada o qədər də vəziyyətimiz yaxşı deyil ona görə ki, ev kirası da böyük məbləğdədir və biz də orada Mariupol'da olan bütün əmlakımızı itirdik, evimizi itirdik, hər bir şeyimiz var, hamısı itirmişik. Gələcək bir ay, iki ay, üç ay, altı ay ərzində nə baş verəcək, vəziyyət nəsə dəyişəcək, buna hələ demək çətin çəkirik. Ona görə ki, müharibə davam edir. Rusiya-Ukrayna müharibəsinin davam etdiyini nəzərə alsaq, ev və mülkləri dağıdılmış azərbaycanlıların sayının daha çox olduğu təxmin edilir. Onların böyük əksəriyyəti hazırda Qərbi Ukraynada və Mərkəzi Avropada qaçqın kimi yaşayır.